Abşeronda 3 avtomobil toqquşub, 2 nəfər xəsarət alıb. Hadisə Duz gölünün yaxınlığında baş verib. Belə ki, 90HN009 dövlət nömrə nişanlı Mercedes markalı avtomobili idarə edən Hüseynova Gülnar Əsəd qızı sükana nəzarəti itirib. Avtomobil Nissan'a, daha sonra Mercedes və VAZ-2106 markalı nəqliyyat vasitələrinə çırpılıb. Qəza zamanı 3 nəfər xəsarət alıb. Qeyd edək ki, Mercedes Galenwagen'in sürücüsü Gülnar Hüseynova, Qurtuluş 93 MTK'nın rəhbəri Məhərrəm Novruzovun həyat yoldaşıdır.